Salam uşaqlar. 22 may 2022-ci il tarixində keçirilmiş 2-ci qrup blok imtahanı suallarının izahına baxırıq. A variantıdır. Bizə verilib 3 sinus kvadratı x - sinus x cosinus x = 2 cosinus kvadratı x. Uşaqlar, hər tərəfi burada cosinus kvadratı x-a bölsəm, hər tərəfi cosinus kvadratı, baxım bunu da, bunu da, bunu da. Burada cosinus kvadratı x-a bölsəm, sinusu cosinus-a böləndə bizə tangens verəcək, olacaq 3 tangens kvadratı x. Burda kosinus kvadratı x-a bölsəm, bunun biri ilə bunun biri gedər, qalacaq sinus böl kosinus. Buna mənə verəcək tanjens x. Bunu da kosinus kvadratı x-a bölsəm, ixtisar gedəcək, qalacaq 2. Bunu da -2 = 0 yazırıb tanjens x-ı da bir t ilə əvəz eləsəm mənə verəcək 3t-nin kvadratı çıxılsın t-xılsın 2 = 0. Bu kvadratik tənlik oldu uşaqlar. Tənliyin köklərini tapsam t bərabər olacaq 1-ə, müsbət 1-ə bir dəfədə t bərabər olacaq -2 bölünsün 3-ə. Və mən burada tangens x-a 1 t demişdim. Əgər tangens x 1-ə bərabərdirsə, x biliriki 1-i tangens 1-i 45 dərəcə də alır. Bizə verəcək pi bölünsün 4 + pi k. İndi digərini həll eləsəm, yəni -3/2-yə e, bərabər eləsəm, bu da olacaq x = ark kosinus üzr istəm xüsus nə idi? Ark tanjens -3/2. Yəni ark tanjens -3/2. Tanjens tək funksiyadır. Mənfinin qabağa keçəcəcə olacaq mənfi ark tanjens 3/2 + πk. Düzgün cavabımız D variantıdır və siz burada unutmursunuz ki, kosinus kvadratı x-ı fərqli 0 götürəsiz, çünki məxrəcdə kosinus kvadratı x-a böldü axı. Məxrəci 0-dan fərqli götürmək lazımdır. İkinci suala keçid eləyirəm. Deyir düzbucaqlı ABC üçbucağının hipotenuzu 10'dur. Katetlərindən biri 8'dir. C düzbucaqlı təpəsindən bu üçbucağın hipotenuzundan keçən və üçbucaq üç müstəvisi ilə 45 dərəcəli bucaq əmələ gətirən müstəviyə qədər məsafə olan məsafəni tapın. Uşaqlar 1 8 ilə katetin biri Pifaqora görə bilirəm ki 6'dır. Bura düzbucaqlı təpəsidir. Və mən bilirəm ki bura hündürlüldür 90 dərəcədir. Əm, hündürlükdüsə, yəni bura htdə. Düzbucaqlı üçbucaqda h nəyə bərabər idi? A vur B böl C-yə bərabər idi. Proyeksiya düsturları ilə bilirdi. 6 vur 8 bölünsün 10, bu da eləyir 4.8-ə. Yəni məndə böyüdüm yazım. Bura 4.8-dir. İndi uşaqlar, bura 45-dir. Mən də bilirəm, onda bura da 45-dir. 45 45 oldu. Düzbucaqlı bərabər yanlı üçbucaqda 45 45 münasibətinə görə hipotenuz a kökdə 2-yə bərabərdir. Məndə hipotenuzu yəni, 4.8 tapmışam. Yəni 10.48. Bunu da 2-yə ixtisar eləsəm 5də 24 eləyər uşaqlar. 5də 24 isə hər tərəfi kökdə 2-yə bölsə, vursam, bu eləcə 2a 24 kökdə 2 böl 5. Düzdür. Hər tərəfi də 2-yə bölsəm o da eləcə 12 kök də 2 böl 5. Yəni düzgün cavab E variantı olur. 3-cü sual. 3-cü sual. Z = -3i kompleks ədədinin dir arqumentini tapın. Bizim kompleks ədədimizin forması a + bi idi. a + b idi. Yəni bizdə burada A0 a 0-a bərabərdir, yoxdur. B-miz də mənfidir b mənfidir. Yəni 0-dan kiçikdir. -3-dür. E, i̇stəyirsiniz bunun biz bilirik ki, tangens alfa bərabərdir modulda a böl b bölünsün a-nı tapılır. Amma bizdə burada a 0 olduğuna görə məxrəc 0-dır və tangens e, məxrəc 0 ola bilməz. Yəni tangensin təyin olunmadığı yer olacaq bura. E, biz bilirdik ki, burada tangens əgər ya yəni məxrəc 0 olursa, tangensdə sinus kosinusla da yerinə qoyub tapa bilərsən, amma o uzun variantdır. Qısacası belə deyim, əgər b mənfidirsə Bizdə arqument 3π/2 olur, yəni düzgün cavab D variantıdır. Əgər B müsbət olsaydı, yəni müsbət 3i olsaydı, məsələn, arqumentimiz π/2 olacaqdı. 4-cü sual. Bizə deyir ki, məxrəci 3300 olan düzgün kəsrlərdən neçəsi sonlu onlu kəsr şəklində göstərilə bilər? Uşaqlar, əvvəlcə 3300-ü sadə vuruqlarına ayırırıq. Biz bilirik ki 3 vur 11 33 onda 100-ə vuranda 4 vur 25 kimi yazsam 2-nin kvadratı vur 5-in kvadratı elyəyəm. Biz bilirik ki sonlu onluq kəsr şəklində göstərmək üçün uşaqlar məxrəcə yalnız 2 vuruqları və ya yalnız 5 vuruqları və yaxud 2 vur 5 vuruqları olmalıdır da, düzdür? Deməli, amma bizdə 3-lə 11 bizə mane olur. 3-lə 11 bizə mane olur. 2-nin kvadratı 4 vur 25, yəni məxrəc 100-dür, düzdür? Əgər bizə düzgün kəsir ə, deyirsə, düzgün kəsir olması üçün sürət məxrəcin kiçik olmalıdır. Yəni sürət də 99 olmalıdır. Düzgün cavab C variantı. Başqa üsulla da yaza bilərdik. Keçirik digər suala. Aha, iki torbada olan eyni formalı sarı və qırmızı kürəciklər haqqında məlumat diaqramda verilmişdir. Birinci torbadan 4 kürəcik götürülüb ikinci torbaya qoyuldu. Uşaqlar, birinci torba yazaq. Bu da ikinci torba. Birinci torbada ıı, sarı və qırmızı. Birinci torbada sarıların sayı. Gəlin belə yazaq. Çox qara qor oldu. Aha. Yazaq birinci torba və ikinci torba. Sarı və qırmızı. Sarıların sayı 6 dənə, qırmızının sayı 8 dənə. İkinci torbada 5 sarı və 3 qırmızı kürəcik var. İlkinamiləydə 1-ci də 14, 2-ci də 8 kürəciyi oldu. İndi bizə deyir ki, uşaqlar e, bizə deyir ki, 4 dənə kürəciyi 1-cidən götürülüb 2-ciyə qoyuldu. İndi uşaqlar mən bilmirəm axı neçə dənə sarısı, neçədən qırmızısı. Məsələn, ola bilsin ki, 2 dənə sarı, 2 dənə qırmızı götürüb və yaxud 3 sarı, 1 qırmızı götürüb. Mən onu bilmirəm. Ona görə nə edirəm? Məsələn, fərz edirəm ki, x dənə sarı kürəciyi götürlüm. Bundan x dənə sarı kürəciyi götürüldü, buna qoyuldu. Düzdür? Bunları isə onda e, belə deyək də e, ümumi olaraq isə bir yerdə 4 dənə deyil, 4 dənə körə götürülməyib. X dənə sarıdırsa 4 - x dənə də qırmızı var. Düzdür? Bundan da 4 - x dənə qırmızı götürüldü. Bunun üstünə qoyuldu. Düzdür? İndi uşaqlar bir e, də yuxarına da asın. Aha. İndi. Deməli biz birinci torbada qaldı 6-x dənə kürəcəcik sarı söhbət sarıdan yəni də çünki öz, ə, arxada deyir ki ə, torbaların hər birindən təsadüfi bir kürəcək çıxarılırdı çıxarılan hər iki kürəciyin sarı olması hadisələrinin ehtimalları bərabər olarsa əvvəlcə birinci torbadan götürülən kürəciklərdən neçəsi qırmızı olmuşdur uşaqlar Və bir dənə birinci torbadan kürəcək götürülüb, bir dənə ikinci torbadan. Düzdür? 6-x dənə kür, sarı kürəcək bunda qalıb. Obrində isə 5+x dənə sarı kürəciyi var. Düzdür? Bunlar əlverişli hal sayı oldu. Mümkün hal sayına baxaq. İkinci bab 8 dənə kürə var, düzdür? 4 dənə də üstünə gəliblər olub 12 dənə. 14 dənə kürəcik var. 4 dənəsini çıxartmışlar, qalmışdı 10 dənə. Və bunların deyir ehtimalları bərabərdir. İndi bunu həll eləsək, biz alarıq, çarpaz vursaq, 2-yə bölsəm 5, 2-yə bölsəm 6 olacaq. 25 + 5x = 36 - 6x. 11x = m hmm, 11-ə x da bərabər 1-ə. Aha. Deməli x'ımız oldu 1. Deməli biz nə demişdik? Bir dənə x sarıya, x-a sarı demişdi axı. Bir dənə sarı kürəciyi götürülüb. 4-x-a da qırmızı demişdik. Yəni 4-dən də 1 çıxanda 3. Bizdən qırmızını soruşduğuna görə 3 dənə də qırmızı. Davam edirik 4-cü sualdan. 6-cı sualdan üzr istəyirəm. Aha. İki natural ədəddən birinin 36-da 7 hissəsi, ikidə natural ədəd var. Birinci ədədim x-dır. Bunun 36-da 7 hissəsi, ikincinin 18-də 5 hissəsinə bərabərdir. İkinci ədədim də y-dir, düzdür? Məxrəcləri eyniləşdirsək uşaqlar, 36-da 7x bərabərdir. Bunu sürət və məxrəcini 2-yə vursam 36-da 10y-ə. Məxrəcləri ixtisar eləyirəm gedər və 7x bərabər olar 10y-ə. Məndən x böl y-ni soruşur uşaqlar, cavab da 7-dir. Onu çarpaz vuranda 7x = 10y alınır axı. Ona görə düzgün cavab 7/10 C variantı. Davam eləyirəm digər sualla. 7-ci sualda deyir vektorların skalyar hasili ən kiçik qiymət alır. Uşaqlar, biz bilirik ki, vektorların skalyar hasili bir-birinə vurub toplayırıq. X-i x-a vurdum. X2, vurdum 12x, x kvadratı - 3x-i 4-ə vurdum -12x. 5-i də x-a vurdum +5x = bu da mənə verəcək x-in kvadratı çıxılsın 7x və ə, uşaqlar deməli məndən deyir ən kiçiyi qiymətini natamam kvadratik tənlikdir. Ən kiçiyi qiyməti m = -b/2a düsturu ilə hesablasaq -b/2a ilə 7 bölünsün -7 idi bu mənfiyə toxundu müsbət 7 oldu 2 cavab deyəcək 3.5. Yenə başqa üsul da var idi. Vaxt aparmaq istəmirəm. Sinus ön çevirmə düsturudur. P-dən alfa çıxanda 180 dərəcədə də sinus adın dəyişmir və ikinci rübə düşdüyünə görə müsbət olur. Sinus alfa. Kosinus 270-də adını dəyişəcək, olacaq sinus alfa və 270-dən alfa çıxanda üçüncü rübəyə düşür. Kosinus üçüncü rübədə mənfidir. Bu sualı 2 gün önə qabaq yazmışdım. Üstə gəlinsin 4 sinus kubu alfa + 2. Təkrar sualdı bu. Sinus alfalar islah getdi. Sinus alfalar bən islah getdi. Sinus alfalar islah gedir və Ə qalın 4 sinus kubu alfa plus 2 ifadəsinin ən böyük və ən kiçik ə, bizdən soruşur qiymətlərinin ə, cəmini tapın. Ən böyük və ən kiçik qiymətini. Və uşaqlar biz bilirik ki sinus mənfi 1-lə 1 arasında qiymət alır. Kub olduğuna görə mənfi 1-lə 1 arasında qiymət alır. Mənfi 1 verəndə eləyir -4 + 2, yəni -2, müsbət 1 verəndə eləyir 4 + 2, yəni 6. Yəni bu sinus -2 ilə 6 arasında qiymətlər aldığına görə bizə deyir ən böyük və ən kiçik qiymətlərin cəmi -2 ilə də 6-nı toplayanda düzgün cavab 4. 9-cu sual. Düzbucaqlı üçbucaqdır uşaqlar və BNCN-ə bərabərdir, bura-bura bərabərdir, burada bura bərabərdir. Yəni 84 84 verib buranı. İndi uşaqla Əvəcə belə bir söz deyim. Bax bu tərəf bu tərəfə bərabərdirsə 80-nə 80-ə, bu da BN də NC-yə bərabərdirsə, deməli bunlar mediandır. Medianlar kəsişir və kəsişmə nöqtəsini 2-nin 1 nisbətində bölünürlər. Burası belə. E, deməli, və mən bilirəm ki, və mən bilirəm ki, e, bu MN AC-yə parallel verilib mənə, düzdür? Paralel veribsə, baxın paralel. Və eyni zamanda yarıya bölübsə tərəfi deməli orta xəttdir. Biz də nə bilirik? orta xətt paralel olduğu tərəfin yarısına bərabərdir. Yəni bu MN 42-dir. Kənardan yazıram MN = 42-yə. Aha. İndi MN 42-nin MN 42-dir. Bunu sinin. Aha. MN 42 oldu. Və mən BO-ya, BO-ya 2x desəm OK-ya da x desəm 2x + x. Düzdür? Bu düzbucaqlı üçbucaqdır. Düzbucaqlı üçbucaqda təpə düzbucaqlı təpəsindən çəkilmiş median hipotenuzun yarısına bərabərdir. Yəni hipotenuz 168 idi yəni bütün bura hamısı. Onu da yarısı eləyir 84. 3x 84dursa 84-ü 3-ə böləndə eləyir 28. x elədi 28. Yəni OK 28-dir, BO da 56-dır. Düzdür? Burası da belə. Mmm. Bir də mən səhifə açım uşaqlar, orada qəşəng yazım. İndi baxın. Deməli belə. Burdan bir dənə çəkib, burdan bir dənə belə çəkib, bir dənə belə çəkib. İndi baxın uşaqlar, burası oldu 28. Burası 84, burası 84. Burası 42. Mən istəyirəm sizə göstərim ki, baxın, burada burada baxın. Və bu var aba, belə. Görürsüz, z hərfinə oxşar. Burada bir oxşarlığı var. Burası 42-dir. Düzdür? Burası 84. -dür bu bucaqla bu bucaq qarşılıqlı bucaqlar olduğuna görə bərabərlər və bunlar da daxili çarpaz bucaqlar olduğuna görə beta beta, burada gamma gamma. Biz belə oxşarlıqdan bilirik. Alfa bucağının qarısındakı tərəfin alfa bucağının qarısındakı tərəfə nisbəti bərabərdir. Betdanın qarısındakı tərəfin betdanın qarısındakı tərəfə nisbətinə. Onu da gəlin burdan baxaq. Biz hara beta demişdik? Bax burayla, bura ilə bura. Yəni bunun qarşısındakı tərəf OK-nın MO-ya nisbəti. OK-nın MO-ya nisbəti. Bir çədəyə uşaqlara. Hə, OK-nın MO-ya nisbəti. Bir də deyirəm, alfa-nın qarısındakı tərəfin, alfa-nın qarısındakı tərəfə nisbəti. Bunlar ixtisar gedəndə 1/2 qaldı. Yəni o da 2-nin 1-ə nisbətinə bərabər olacaq. İndi uşaqlar yemin onun üstünlər. Təmizlik işləri aparıb rahatca yazaq. Deməli, uşaqlar, biz bildik ki, bura 84, bura 84. Daha sonra mən bildim ki, daha sonra mən bildim ki, bura 42-dir. Aha. Bir cədəy də, bir cədəy də, bir cədəy də. Aha. Hə, mən nəyi tapdım? OK-nın 28 tapmışdım və ə, biz nə dedik? Dedi ki, MN-in, yəni 42-nin AK-ya nisbəti bərabərdir Bet-danın qarşındakı tərəf, yəni MO-nun OK-ya nisbətinə bərabərdir demişdik. Ə, o da bərabərdir 1/2-ə demişdik. Düzdür? Yəni MO Bir dənə k olsa, m o bir dənə k olsa, o OK k 2k olacaq. Düzdür? Yuxarı oldu 3k. Düzdür, uşaqlar? Yuxarı oldu 3k. Aha. Yuxarı oldu 3k. 3k. Yuxarına da mən bayaq nə tapmışdım? 56 desəm, düzdür? Çünki burası 28 idi. Elə tapmışdım da. Biz nə demişdik? 2x x demişdik. 3x = 84 idisə belə tapmışdıq da 3x = 84 isə x də bərabərdir 28 elə tapmışdım. Burası 28 idisə burası da 56 idi da. Yəni BO 56-dır. Onda k də bərabərdir 56 bölünsün 3-ə. Məndən nəyi soruşur? MO parçasının uzunluğunu soruşur. Burada bir səhvliyi alındı. İndi baxıram. Bicə də Biz burasını 28 tapmışdıq. A, üzr istəyirəm uşaqlar. Və 28-dirsə, deməli biz də tapdıq axı 2-nin 1 nisbətində bölünür. Onda bu tərəfdə onun yarısı, yəni 14-ə bərabər olacaq. Düzgün cavab E variantı. 10-cu sual, bu asan sualdır. ABCD-nin sahəsi 169-dur. Onun da tərəfi 13-dür. 13, 13, 13. İndi uşaqlar Bu rom adə eyni zamanda rombun tərəfidir və biz də bilirik rombun hər tərəfi bir-birinə bərabər olduğuna görə onda bu tərəf də 13-dür, düzdür? Və e, mən bilirəm rombun sahə düsturu ah-dır və rombun sahəsini də verib bizə 156 uşaqlar. Rombun sahəsi 156-dırsa, tərəfin də mən bildim axı 13-dür. Rombun da tərəfi ilə kvadratın tərəfinə bərabər oldu. 13h 156-dırsa, h, -156 h = 12-yə, yəni bu rombun hündürlüyü 12-dir. Bax bu rombun hündürlüyüdüsə, bu da o rombun hündürlüyinə bərabərdir. Yəni bura da 12-dir. Burada 90 dərəcə olduğuna görə Pifaqordan CY-ni 5 taparam, taparam. CY oldu 5. Mənə yadınızdansa sizə həmişə dedim ki, fiqurlar iç içə olanda e, böyük fiqurun sahəsindən kiçik fiqurun sahəsini çıxın və ştrixlənmiş hissənin sahəsini taparsınız onda. Belə deyək, biz kvadratın sahəsini bilirik orası öz yerində. Bu balaca üçbucaq var ha, düzbucaqlı üçbucaq var ha. Baxın bu ştrixlədiyim aq bu balaca düzbucaqlı üçbucanın sahəsi 12 * 5, yəni 60 / 2, yəni 30dur. Yəni üçbucaq üzr istəyirəm uşaqlar. Aha. Bura sahəsi 30dur, düzdür? Sahə oldu 30, sahəsi oldu 30. Deməli, e, rombun sahəsi 156 idi. 30-u çıxsam qalacaq 126, düzdür? Deməli, deməli uşaqlar Aha. Deməli 126 olunu bura. Bura oldu 126. Və mən də bilirəm axı e, bu kvadratın sahəsi 169dur. 169-dan da 126 çıxsam cavab olacaq 43. 11-ci suala keçid edeyim. 3x-i verib 7x+2fx funksiyasını soruşur. Hər tərəfi 3-ə bölərəm. 7x/3 + 2/3 olar düzgün cavab. Baxaq variantlarım. Oy. X-i 3-ə bölürəm daha doğrusu. Baxaq varianta. Deməli, gəlin belə yazaq. Bir cə saniyə. Aha, 3x-a bir dənə t desəm, 3x-a bir dənə t desəm x bərabər olacaq t bölünsün 3-ə. X bərabər olacaq t bölünsün 3-ə. Məndə buradan ft funksiyasını tapsam, ft funksiyasını tapsam üzr istəyirəm, burdan t-ni tapsam x bölünsün 3 olacaq, düzdür? Apararam x-ın yerinə t bölünsün x bölünsün 3 yazaram da məndə aha, vsü + 2. A variantı olur düzgün cavab 3.7x + 2. ABC üçbucağının AB tərəfi üzərində M və N nöqtələri qeyd olunmuşdur. AN AN = AC, yəni bura x-sı, burada x olur. Bura x, ora x-sı, onda təsəvvür edin bu bucaq bu bucağa bərabərdir, çünki üçbucaq bərabəryanlıdır. Baxın, indi onu çəkirəm. Bura C. Bura nə yazmışdılar? N, bura A. Yəni bax bu bucaq bu bucağa bərabərdir, çünki bərabəryanlı üçbucaq olur. Aha. Daha sonra davam eləyirəm ə digər ki BM BC-yə bərabərdir. BM, yəni bu tərəfdə bu tərəfə bərabər. Onda bura ydirsə, bura da ydir. Onda yenə də bu bucaq bu bucağa bərabər olur, uşaqlar, bəli, olur. Davam eləyirəm. İndi uşaqlar, yaxşı baxsanız, bir dənə incəldim. Üzüstən bu çubuq mənim mane olur yazmağa. Deməli burasına uşaqlar mən x desəm səslərə görə üzrlü sayın bax bu balaca bucaq məndə olacaq x - 38 x - 38 x üz üstüram x - 38 olacaq məndə aha Və bu bucağa mən y desəm, uşaqlar, bu tərəfdə olacaq y - 38. Və mən bilirəm ki, üçbucağın daxili bucaqlarının cəmi 180 dərəcə olduğuna görə x + y = 180 - 38. O da elədir 142 dərəcə. X ilə y-nin cəmi 142 dərəcədir. Və bu bucaqda yazaram 142x + y 142dir axı. E, Ə bir saniyə. Aha. 142-dən də 38 çıxsaq 12-dən 8 4 3ü 104 dərəcə. Düzgün cavab oldu 104 dərəcə. Davam edirəm. Perimetri 20 olan rombun iç bucağı 60 dərəcə olarsa Uşaqlar bu asan sualdır. Kiçik diaqonalını soruşur. Rombinin iç bucağı 60 dərəcədir və mən bilirəm ki, diaqonalları tənböləndə 60 60 60 60 oldu. Perimetri 20 cisə tərəfi 5dir. 5 5 5 onda kiçik diaqonal da olur 5 funksiyanın qrafikinin absisi x0=1 olan nöqtədə çəkilmiş toxunanın bucaq əmsalı uşaqlar biz bilirik ki f'(x0)=tangens alfa yəni düzdür. E, Türevləməsini tapsam eləcə 8x üstü 7 üstə gələsin 4ax-5a. Bəli və tanjensdə 135 dərəcədə biz bilirik ki 180 - 45 də o da ikinci rübə düşdüyünə görə mənfi tanjens 45 olur, yəni -1-ə bərabər olur. Bizə nə deyir? x01 olan nöqtədə aparıram x-ın yerinə 1 yazıram, eləyir 8 + a - 5a = -1-ə 8 - a = -1-ə a-da bərabərdir 9-a. Düzgün cavab y e variantı. Uşaqlar, burada 15-ci sualda mən loqarifma 4-ü yazaram loqarifma əsasdan 16 - loqarifma 2 əsasdan 17, düzdür? Mən tapdım ki, uşaqlar, bu ifadə var ha. Bu ifadə mənfi imiş. Baxın, bu ifadə mənfi imiş. Mənfini nəyə vursa müsbət eləyər. Təbii ki, mənfiyə. Deməli, onda x kvadratı - 25 > 0-dan. Onda bu x - 5, x + 5 olaraq müxtəsərə görə düzgün cavab -5 ilə 5 arası olur. Düzgün cavab B variantı. 16-cı sual. Stəkan su ilə doludur. Hər addımda stəkandakı suyun yarısı boşaldılır. 14-cü addımda stəkanda qalan suyun miqdarı 8-ci addımda qalan suyun miqdarından neçə dəfə az olar? Uşaqlar görürük ki, həndəsi silsilədir. 14-cü addım dediyinə görə B14. 8-ci addım dediyinə görə B8. Nə qədər neçə dəfə az olar dediyinə görə böldüm. B14-ü yazaram B12 üstü 13. B8-i də yazaram B1 Q üstdə 7 və burada B1-lər ixtisar olunur 2 üstdə 13-dən 2 üstdə 17-yə gedər qalar 2 üstdə 6. Hər dəfə 1/2, -də hər addımda yarısı da, yəni 1/2 boşaldığına görə Q 1/2-dir. 1/2-nin üstdə 6 da bizə verir 1/64. Yəni 64 dəfə az olar. Düzgün cavab E variantı olur. Yan səthinin sahəsi S-ə bərabər olan silindrin ox kəsisinin sahəsini hesablayın. Uşaqlar, yan səthinin sahəsi Ə, S yan bərabərdir biz bilirik ki 2 PRH-a. Er, İndi bizə deyir ki S-ə bərabərdir S ona görə yan yazmadım yanına. Və ə, 2 PRH er, biz də bilirik ki ox kəsinin sahəsi də 2 RH-dır. Er, Aparıram bu 2 RH-in er, yerinə yazaram P S ox kəsinin sahəsi. Mənə ox kəsinin sahəsi lazımdır, oradan da tapanda bizə verəcək S bölünsün P-ni, yəni E variantı. 18-ci sual çox asan sualdır. Kiçikdir. 9-da 1-i yazaram 3 üstü -2, x + 4 < -2-dən x < -6-dan. Düzgün cavab mənfi sonsuzluqdan -6-ya qədər. Bu aradakı ən mövc tam həlli də -7 olur. Dir bu aralıqda neçə tam ədəd var? Uşaqlar kökdə üst təxminən 1.7 deməydi və biz 1.7-dən 2 çıxsam təxminən qalır -0.3. Kökdə 7 də təxminən 2.6 olsa, üstünə 1 gəlsəm 3.6. Və -0.3-nə 3.6 arasındakı tam ədədlər 0, 1, 2, 3, yəni düzgün cavab 4 olur. A variantı. 20-ci sual test toplusunda var. Biz bunu ıı, deməli müxtəsərə tamamlayırıq. X, x-ları 1 götürürəm. X kvadratı + 4x. Deməli burada nəyimiş uşaqlar? X + 2-nin kvadratı imiş. Çünki 4x-dsa mən bilirəm ki, burada dayana nədəd 2-dir. X-i 2-yə vuranda 2x, bir dəfə düsturdakı 2-yə vurup 4x-i yazıb da, düzdür? Deməli bu belə üstə gələsin. Bir dənə y var, bir dənə 6y var. Deməli bu da özü ortadakı işarə çıxma deyə çıxması olacaq. y - 3-ün mötərizə kvadratıdır, düzdür? y - 3-ün mötərizə kvadratıdır. Mən y - 3-ün kvadratı. Mən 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 kvadratı. Mən Deməli mən uşaqlar. Biz. Çox üzr istəyirəm. Deməli E bu düstura atsam eləcə y kvadratı çıxılsın 6y üstəgəlsin 9, düzdür? Bayaqçı düsturda da baxın burada da 4 var axı, burada da 9 olundu. 4 ilə 9-u topla, indi 13 də mənə 13 verəcək də. Deməli düzgün açmışam. Bərabərdir 0-a. Biz bilirik ki, kvadrat hər zaman müsbətdir. İki müsbət ədədi toplasam 0 verməz. O zaman 0 verərik ki, bu da 0 olsun, bu da 0 olsun. Bunları 0-a bərabər eləyəndə x-2 olur, y də bərabər olur 3-ə. Məndən xy cütü üçün xy hasilini istir. Mənfi içində 3-ə vuranda düzgün cavab elir -6. 21-ci sual. Dörbucaqlı prizmanın neçə müstəvi bucağı var? Dörbucaqlı prizmanın 8 təpəsi var və hər təpəsinin 3 dənə də müstəvi bucağı olduğuna görə düzgün cavab 24 B variantı. 22-ci sual inteqraldır. Uşaqlar, bax biz bir dənə düstur bilirdiyik, də dərəcə azaltma düsturu var idi, ha. Bəzi uşaqlarımızın sevmədiyi dərəcə azaltma düsturu, amma mənəcə çox yaxşı düsturdu. Deməli sinusun Deməli sinus kvadratı x bərabərdir 1 - cosinus 2x / 2. Bax belə bir düsturumuz var, düzdür? İndi uşaqlar, mən burdan 1 - cosinus 2x-i tənasüblə tapsam 2 sinus kvadratı x eləyəcək, eləyəcək. Bax burada 1 - cosinus 2x var, onu yerinə yazıram 2 2 sinusun kvadratı 2 sinusun kvadratı x - sinus 2x aşağıda olduğu kimi qalacaq sinus x - cosinus x olaraq qalacaq bərabərnə yuxarıdan yuxarıdan 2 sinus x-ı mötərizə xaricinə çıxartsan qalacaq deməli nə yazım mən 2 sinusk ha hə, çıxılsın A, bu sinus 2x açımda uşaqlar, açım ki mənə versin. Deməli, deməli bu 2 sinus sinus 2x-i də yazıram 2 sinus x cosinus x-da düstura açıram. Cosinus x. İndi 2 sinus x-i çıxarsam burada qalacaq sinus x - cosinus x uşaqlar. Aşağıdakı sinus x - cosinus x-la bu ixtisar gedəcək. Qalacaq bir dənə 2 sinus x, düzdür? Deməli mən sadələşdirdim, aldım 2 sinus x. Əgər bir işarə səhvə falan yol vermədimsə, məncə verməmişəm, amma vermədimsə düzgün yazdım. Olacaq inteqral 2 sinus x dx bərabər. Bunun da ə, ibtidai inteqralını tapsam, deməli mənə verəcək mənfi aşağı Deməli, nə verəcəm? Biz bilirik ki, kosinusun törəməsi e, deməli aldım 2 sinüs x dx, düzdür? Mənfi kosinus verəcək. Niyə? Çünki kosinusun törəməsi e, mənfi verdiyinə görə bir dənə mənfi yazıram ki, baxı bizdə burada müsbətdir. Ona görə 2 mənfi kosinus x, düzdür? Təzədən bir də onları yazmıram. Mənfi kosinus x ə daha doğrusu 2 cos x çünki 2 2 var burda ona görə -2 cos x verəcək. Bir dəfə yerinə pi/2 qoyuram, bir dəfə pi/3. -2 qalsın yerində cos 90, yəni pi/2 - cos 60, yəni pi/3. Cos 90 da 0 alır, 60 da 1/2 alır. Mənfi -2 vurulsun -1/2, 2-lər ixtisar gedəcək, düzgün cavab olacaq 1. OC şüası AOB bucağının tərəflərinin arasından keçir. Düzdür? Belə. OC AOB. AOC 3x-dir, bu da 4x-dir, düzdür? BOC 22 dərəcədir. Yəni 4x bərabərdir 22-yə, x də bərabərdir 5.5-ə. 5.5 məndən istəyir AOB-nin AOB da 7x olduğuna görə, yəni hamısı 7-nə vuracam 5.5, 38.5 eləyəcək o da. Bitdi. Bura qədər davam eləyirəm. 24 limit verir bizə. Baxıram ki, x-in yerinə aparıb 0 yazsam, məxrəc 0 olacaq. Ona görə L'Hopital qaydası ilə tapıram, sürətin və məxrəcin ayrı-ayrılıqda törəməsini tapacam. Sürətin törəməsi eləyəcək sürətin törəməsi eləyəcək 2x çıxılsın kosinus 4x-in törəməsi uşaqlar kosinus 4 kosinus 4x-in törəməsi bizə verir 4 sinus 4x düzdür amma mənfi verdiyinə görə qarşıdakı mənfi ilə toqquşur, eləyir müsbət. Baxıram ki, aparıb 0 yazsam, yenə də məxrəc 0 olur və ona görə ikinci tərtib törəməyə keçirəm, yəni bir dəfə də törəmə tapıram. 2x-in törəməsi 2. Yuxarıda 2x-in törəməsi 2. Və sinus 4 sinus 4x-in törəməsi də 4 cosinus 4x, bir dəfə də 4-ə vuran da 16 cosus 4x verəcək. Aparıb yerinə 0 yazsam, kosinus e, 0-da 1 aldığına görə 2/16 gələcəm. 18 2-yə böləcəm. Düzgün cavab 9. Digər tənliyin kökü tənliyin köklərinin hasilinə bərabərdir. Bu tənliyin kökünü tapsam, burdan çarpaz vursam e, 3x + 1 = 10 10-dan 1 çıxsam 9, 9-u 3-ə bölsəm 3, x3-dür. Və deyir ki, bu tənliyin köklərinin hasilinə bərabərdir. Vieta-ya görə x1 vur x2 nəyə bərabərdir, uşaqlar? a+2-yə, düzdür? a+2 də deyir 3-ə bərabərdir. Bu da 3-ə bərabər olduğuna görə a=1-ə. Və mən bilirəm ki, Vieta-ya görə x1+x2 bərabərdir axı -a-x-5-ə burada. Düzdür? 1-dən 5 çıxanda -4, qarşıdakı -4-lə toquşdu, elədim müsbət 4. İyr malka. Diyrçi 10 mərkəzli çevrəyə AB kəsəni və AC toxunanı çəkilmişdir. Bu qövsün uzunluğu 28.8 sm-ə bərabərdir. Və mən uşaqlar baxıram ki, bax bu 180-də də düzdür. 180 dərəcədir. E, və e, 28-nə 8, yəni elə bilin ki, 28 8 nisbətində bölünüb də, düzdür? Bunu da 4-ə ixtisarlaşsam 7/2. Yəni uşaqlar burası Burası 7K-dır, burası da 2K-dır, düzdür? Elə bilim bura 7 7xdır, burası da 2xdır, düzdür? Və hamsı da bu qövsün, hamsı da 180 mərkəzi bucaqdır ax, mərkəzi bucaq çökəndiyi qövsün dərəcəsinə bərabərdir. 9x = 180-dirsə, x də bərabərdir 20 dərəcəyə. Əgər x 20 dərəcəyə bərabərdirsə, onda bura 140 dərəcədir. Baxın, bura 140 dərəcədir, bura da 40 dərəcədir, düzdür? Və məndən bu bucağı soruşduğuna görə 140-dan 40 çıxacam, 100-i 2-yə böləcəm, 50. 27-ci suala keçid eləyirəm deyir ki 10 üstü sinus x təyin oblastıdır. Mən bilirəm ki x-a ürəyim istəyən qiyməti verə bilərəm. Yəni təyin oblastı e, mənfi sonsuzdan müsbət sonsuzluğa. Aha. Qiymətlər oblastına baxaq. Sinus x -1-dən 1, 1 aralığında qiymətlər alır və onun üstü -1 eləyir 0.1, yəni 0.1, 10 üstü 1-də eləyir 10. 2-yə uyğun gəlir B variantı. B getdi, Y getdi f(x) = x - 10 uşaqlar kök altında olduğuna görə yazırsınız ki, x - 10 ≥ 0-dan. Burdan alıram x ≥ 10-dan. Yəni düzgün cavab 10-dan müsbət sonsluğa 2-yə uyğun gəlir A variantı. A da getdi. İndi 10-dan müsbət sonsluğa aparıb x-in yerinə 10 qoysam, 10-dan 10 çıxsam 0, 10 üstü 0-da 1 verir. Yəni bunu da qiymətlər çoxluğu 1-dən müsbət sonsluğa C variantı olaraq gedir. 3-ə də ilə orada D variantı qalır. Yoxlaya da bilərsiz. Loqarifmik ifadənin alt təməsi böyükdür 0 olur. X - 10 > 0-dan onda x > 10 olur. Nəhayət keçdik situasiya sualına. Deyir ki, ə, həcmi 2.4 kub desimetr olan ə, süd qabının aşağı və yuxarı hissələri silindrlər, orta hissəsi isə kəsik konustur və qabın yuxarı üstündə əslində yazılıb, qabın yuxarı hissəsi, aşağı hissəsi üstündə hamsı yazılıb. Deyir ki, süd qabını doldurmaq üçün iki növ bankadan müxtəlif üsullarla istifadə edilə bilər. Ya 2 böyük və 2 kiçik bankadan istifadə edirlər, ya da 1 böyük 4 kiçik südlə dolu banka uşaqlar elə belə ki iki balaca iki böyük bankdan tök tökəndə dolur. Bir də bir böyük dördənd kiçik banka ilə tökəndə dolur da, düzdür? Həcminin də yaxşı ki mənə verib 2.4 kubdəsimetr. Uşaqlar, mən bilirəm ki böyük banka yə deyim 2i, böyük bank evdəni x deyim, 2 dənə böyük bank olduğuna görə 2x. Kiçik banka yə də y desəm, 2 dənə kiçik bank olduğuna görə 2y, düzdür? Dolduğuna görə, yəni bütün həcmi bu olduğuna görə 2.4-ə bərabərdir. İndi bir də də deyir ki, bir dənə böyük banka, dörd dənə balaca banka deyir, bərabərdir 2.4. Bunlarla da tökəndə dolur da, yəni bütün həcm 2.4-dür axı. Sistem tənliyi kimi tərəf-tərəfə toplasam uşaqlar, 3x + 6y 3x + 6y = 4.8-i hər tərəfi 3-ə bölsəm x + 2y = 1.6-ya. Məndən nə lazımdı? Bir böyük və iki kiçik banka. X-a böyük banka demişdim, y-ə kiçik banka. Bax, bir böyük banka, iki dənə balaca banka. Deməli 1.6 28-ci sualın cavabı elə oldu. 1.6. Keçid eləyirəm digər suala keçid eləyirəm digər suala. Qabın orta hissəsinin hündürlüyünü tapın. Yəni bizdən konusun hündürlüyünü istirdə elə bilinc uşaqlar. E, deməli mən nə edə bilərəm? E, mən əvvəlcə aşağıdakı o böyük silindrin həcmini taparam. Sonra yuxarıdakı balaca silindrin həcmini taparam. Sonra bir-birindən çıxsam, mən burada ortada konusun həcmini tapmış olacam. Konusun həcmini tapandan sonra hündürlüyünü də tapmaq asandır. Biraz uzun proses oldu, amma başa düşdüyünüz metoddur da. Biz bilirik ki, silindrin həcmi 6-cı sinifdə keçmişik, P kvadratı H-dir. P-ni verib bizə 3, düzdür? Və radiusu, böyünün radiusu 0.8-dir, düzdür? 0.8-in kvadratı vurulsun H. Pis gündə yazdım, səliqəyə salım. Birdə yazıram. V bərabərdir P R kvadratı vurulsun h, h-ə də 1 verib. Bunu da hesablayanda eləyir 1.92. Balazanı hesablayıram. P r kvadratı vurulsun h. Üstündə hamsının ölçüləri yazılıb. Bu da eləyir 0.24. İndi uşaqlar 1.92 ilə 0.24-ü toplasam ə verəcək 2.16. Axı bütün qabın həcmi 0 2.4 idi. 2.4-dən də 2.16 çıxanda qalır 0.24. Deməli mənə lazım olan budur hələ ki. Mən tapdım ki, o konusun həcmi 0.24-dür. Konusun həcmi oldu 0.24. Deməli burası oldu 0.24. Yazım yadımdan çıxmasın. Bu kəsiq konustur uşaqlar. Kəsiq konusun həcm düsturu V bərabərdir Ortaq vuruq çıxardanda düsturumuz belə olurdu da PH R er kvadratı üstə gəlsin böyük R er vurulsun balaca R er, üstə gəl balaca R-in kvadratı. Bu da biraz istoriya düsturdu. İndi mən V-ni tapmışam 0.24 gətirib yerinə yazıram. 1 saniyə. V-ni tapmışam 0.24. P-ni verib 3. Düzdür? Düsturda nə isə yazmadım. A, düsturda 1/3 var uşaqlar, üzr istəyirəm. 1/3 yadımdan çıxartmışam. P-ni 3 üç verib 1/3 düsturun özündədir. H-ı bilmirəm. Radiusun kvadratı, yəni 0.8-in kvadratı eləyir 0.64. Sonra balaca r-i böyük r-ə vuran da, yəni 0.4-ü 0.8-ə vuran da eləyir 0.32. Üstəgəlinsə 0.4-ün kvadratı, yəni 0.16. Burada 3-də ixtisar gedir. Alınır 0.24 = h vurulsun 0.64-nı toplasam 0.32-ni eləyir 6.9 0.96. Bununla da toplasam 0.16-nı 2 bir yadda, 10 11 1 bir yadda, o da eləyir 1.12. Düzdür? Bu da eləyir 1.12. İsmi öyrənməyə ehtiyac yoxdur. H-ni də tapanda uşaqlar 0.24-ü bölürəm 1.12-yə. 2, bundan atıram, 2, də ondan atıram. 5 dəyək. Rahatça yazaq, rəngini də dəyişək. Aha, deməli 0,24-dür, bölürəm 1,12-yə. İndi mən 2, bundan, 2, bundan atsam, 4-ə ixtisar eləsəm, 6, 4-ə ixtisar eləsəm 2 dəfə 28 eləyir. Bunu da 2-yə bölsəm 3, 2-yə bölsəm 14. Düzdür? 14-də 3 oldu düzgün cavab. Bir hesablaması səhv eləmədimsə cavabım düzdür. Süd qabında 300 qram süd qarışığı götürüldü. Götürülən qarışığın tərkibində neçə qram yağ olduğunu hesablayın. Bizə deyir ki, yağlılığı 2% olan 600 qram və yağlılığı 1.5% olan 400 qram süd Boş süd qabına tökülür. Bətdəy. Yağlılığı 202% olan 600 qram e, 2% olan 600 qram. 600 qramın 2%-ni tapaq ilk öncə, yəni ehtiyac yoxdur 600-i 2-yə vurub 100-ə böləciksə, yəni yazımda başa düşməyənlər üçün. Deməli, bu da elədi 12. Yəni 12 qram yağ var. Elə bilin ki 600 qram südün tərkibində 12 qram yağ var. Yağlığı 1.5% olan 400 qram. 400-ü də vururam 1.5-ə, bölərəm 100-ə. Bununla da bu qədər qalar 6. İndi uşaqlar baxın. 12-nə 6, düzdür? Deməli burada 12-si 12, -si 12 qram yağdır, burada 6 qram yağdır. İndi deyir ki Süd qabından 300 qram süd qarışığı götürüldü. Götürülən qarışığın tərkibində neçə qram yağ olduğunu hesablayın. İndi uşaqlar e, süd boş süd qabına tökülür. Aha, 12 qram bunda var, uşaqlar, 6 qram da bunda var. Deməli, e, 300 qram süd qarışığı götürülübsə, ümumi lidə yazdım görsün mədəm. Ümumi lidə 1000 qram süd var, düzdür? 1000 qram süd var. 1000 qramın 18 qramı elə bilək ki, 1000 e, qramın 18 qramı yağdır, düzdür? Elə bilək bu 600-dür, bu 400-dür. Üstü üstə yüksə 1000 qram eləyir, düzdür? 12 qram bunda yağ var, 6 qram bunda var. 18 qramı yağdır da, düzdür? İndi deyir ki, 300 qram süd qarışığı götürüldü. Bu 1000 qramdan 300 qramı götürüldü. Deyir, götürülən qarışığın tərkibində neçə qram yağ olduğunu hesablayın. Yəni o üç, 300 qramın neçə qramın yağ olduğunu hesablayın deyir. Bu 1018-in hesablasam neçə faizi yağdır? Düzdür? 1.8% yağ olacaq. 1000 qram südün 1.8% yağdır. İndi e, faiz, əslində bizdən faizlə soruşmur. İndi bu qabdan 300 qram süd götürülsə əgər, süd qabından 300 qram süd götürülsə, 300 qramın neçə qramının yağ olduğunu tapacağıq.